Salam, hər vaxt olsun dəyərli izləyicilər, Bakı Dövlət kanalının izləyiciləri. Yenə bir möhtəşəm mənzillə qarşınızdayam. Deməli, Tibis prospektində 14 mərtəbəli binanın 5-ci mərtəbəsində 130 kvadrat, 3 otaqdan 4 otağa birinci işıqla, yəni bütün otaqlarda pəncərə var, ideal şəkildə təmir olunmuş və təmirdən sonra yaşayış olmamış mənzil təqdim edəcəm sizə. Mənzilimizin sənədləri tam qaydasındadır, yəni sənədlərimiz çıxarışdır, qupça. Sənədlərimiz tam qaydasındadır və satışa çıxıb mənzilimiz, qasız mühüm mənzili. Binadan danışım sizə, binamız ərazinin ən ideal binalarındandır. Geniş həyəti, uşaq meydançası içində stadionu, geniş həyəti var, yeraltı parkingi, hər şey qaydasındadır. Özüm qonaq otağımla başladım sizə, qiymət də axırda vurgulayacağım. Qiymət də görəcəksiniz, qonaq otağımızdır. Pollarımız bombuq parket, keyfiyyətli parketdən istifadə olunub, lüstrumuz, pərdələr tam asılı vəziyyətdə. İstilik sistemimiz kombili, radiatorlarımız var. Şəbəkə ilə işlənib qarşısı, ideal şəkildə işlənib. Yəni təmir mənzildə nə görürsünüz? Hamısı gözəl, super təmir olunub. Və patoloq işləmələrində gizli işıq, spot yoxdur. Modern tərzdə asma lüstr kimi spotlardan istifadə olunub. Və elektrik qutularımız orijinal Panasonic'dir. Divi çıxış, internet çıxış, hamısı nəzər alınıb. Evin dizaynı gəlib, yəni evi aldığınız zaman imkan dəstəri necə quraşdırılacaq, harada, nə yerləşəcək ev sahibisi, hamısını başa salacaq dizaynerlər tərəfindən zövqlə təmin olunmuş mənzilimizdir. Və adət olaraq gedəyin giriş qapısına. Və belə giriş qapımızı görürsünüz, giriş qapımız dəyişdirilib. Ən bahalı keyfiyyətçisindən qoyulub, girən kimi sol tərəfdə stroyli divar içində qardiyon mebelimiz var, üçlü qapı ilə üzü güzgülü və burada da modern tərzdə spotlar, qara lüsturumuz, buralarda istifadə olunub, buraların altına portretlərə əsa bilərsiniz zövqünüzə uyğun. İki sanuzelimiz var, üç yataq otağımız var. Başlayaq bir-bir yataq otaqlarını sizə izah edeyim. Birinci yataq otağımızdır. Burada taxtın yeri nəzər alınıb, üzbəyət TV çıxış, internet çıxış, orijinal Panasonic. Hamısı quraşdırılıb, patoloq işləmələri burada da spotlar və divarçı spotlar da var. Modern tərzdə də girişdə göstərir, nəzəmət olmasa. Qara spotlardan istifadə olunub, taxt üstü buralardan istifadə olunub, fərqli, zövqlü və bunları buradan taxtın yanından idarə eləmək olur. Şkaflar üçün girəndə sağ tərəfdə geniş bir yerimiz qalıb. Və iki sanuzelimiz var. Birinci sanuzelimiz bahalı keyfiyyətli kafe ümitlərdən istifadə olunub. Ünitaz, moydadır. Hamısı quraşdırılıb. Və belə, bu da hamam otağımız. Burada da ünitaz quraşdırılıb. Duşqabı, duş aksesuarları, keyfiyyətli granitlər. Pollarımız istifoldur və fərqli tərzdə moydadırımız. Üstü mərmərlər, güzgünün arxasında led işıqlarımız çox gözəl görsənir. Və belə bir yataq otağımız da buradadır. Mənzil 3 otaq olub, ideal şəkildə 4 otağa çeviriblər. Qonaq otağı çox geniş qalıb, yataq otaqlarımız da hamısı kvadrat şəkildə. Evin proyekti möhtəşəmdir, gəlib əyani baş keçsiniz zaman, heyran qalacaqsınız. Burada da fərqli bir lüstrdən istifadə olunub, yenidə modern tərzdə spotlar, avoyların rəng tonları hər otaqda fərqli, fərqlilik özünü yenidə göstərir. Burada eyvanımız var, istilik sistemimiz, kombi aparatı quraşdırılıb, qaz sayğacımız var. Yenə də qeyd edirəm, sənədlərimiz tam qaydasında qupça, yəni çıxarışdır. Və keçən obrisi otaqlarımıza. Və əsas yataq otağımız. Burada daxil olduq əsas yataq otağına. Burada da taxtın yeri nəzər alınıb, arxası aboylu taxt işləmə ilə ideal görsənir, aboylara uyğun. Burada taxtın yeri yenidə fərqli tərzdə taxt üstü buralardan istifadə olunub. Üzbəyüz yenidə TV çıxış, internet çıxış, elektrik qutuları orijinal Panasonic quraşdırılıb. Ümumi pollarımız, videonun əvvəlində də qeyd eləmişdim, bambuq parketdir, hazır parketlərdir keyfiyyətçisindən. Burada fərqli bir lüstr də qoyulub. Yataq otağı iki hissədən ibarətdir. Burada bir lüstrumuz da var. Burada da şkafları yığmağa geniş bir yerimiz qalıb. Keçən xanımların intizarda qoymayaq, mətbəximizi göstərim.
Mənzilimizin mətbəxi möhtəşəmdir. Paralel ikili mətbəx mebeli yığılıb və masa üçün burada bir böyük bir yer qalıb. Mətbəxin, ümumiyyətlə mətbəx dizaynını çox bəyənirəm. Və zəhmət olmasa o küzdən çəkə, mətbəximizi izah edeyim. Paralel, qapıdan girdik sağ-sol. İki tərəfdə mətbəx mebelimiz quraşdırılıb. Moyukası, qaz peti, aspiratoru, poltaryanın yeri, burada sobaların yeri və soyucunun yeri hamısı nəzərə alınıb və mətbəximizin müstü tamaslı vəziyyətdə burada da bir böyük masa üçün yer nəzərə alınıb və belə dəyərli izləyicilər, sonda ümumi məlumat verim sizə. Tbilisi prospektində 14 mərtəbəli binanın 5-ci mərtəbəsində 130 kvadrat 3 otaqdan 4 otağa ideal şəkildə düzəlmiş. Yəni bütün otaqlarda pəncərə var. 4 otaqdan heç nə ilə seçilmir. Mənzilimizin start olaraq qiyməti 355 min manatdır. Real alıcılara endirim nəzərdə tutulur. Növbəti çəkilişlərdə görüşərik. Sağ olun.